Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Müğənni Samirə Rəhimli Azin adlı yeni klipini təqdim edib. Şounuz xəbər verir ki, sənətçi bu dəfə də ənənəsindən sadiq qalaraq fərqli klip təqdim edib. Müğənni 6 obrazda kamera qarşısına keçib. Maraqlısı odur ki, Samirənin klipdə müxtəlif əksnaslarla olan səhnələri və Mirzə Ələkbər Sabirlə olan kadrları diqqət çəkib. Qeyd edək ki, klipin layihə rəhbəri və rejissoru isə İlahə Bəxşiyevdir. İfaçının tərzi üzərində də anası işləyib. Fotoya bir çox insanlar bu şərhi qeyd edib. Canay Mirzə Ələkbər Sabir şərhini yazıblar. Sözü gedən fotoları sizlərə təqdim edirik. Buyurun, izləyin.